yaraladıqları yerə duz basıb, üstünə də 3 litr, 1 vedrə suyu tökərək 3 dərəcə, minus 3 dərəcədə oğlumu saxlamışlar. Rəhman Qəmbərov iddia edir ki, oğlu Qəmbərov Elnur Gəncə şəhərində yerləşən 2 nömrəli təcrizxanada təcrizxananın rəisi də daxil olmaqla digər işçilər tərəfindən döyülüb. O deyir ki, oğlunun döyülməsi nəticəsində qulaq pərdəsi cırılıb, bədənində göyərtilər əmələ gəlib. Rəhman Qəmbərov oğlu ilə görüşmək istəsə də buna şərait yaradılmadığını bildirir. Valideyn ölkə başçısı və baş prokurordan kömək istəyir. Rəhman Qəmbərov eyni zamanda xalqın da ona dəstək olmasını istəyir. Mənim övladım Qəmbərov Elnur Rəhman oğlu Gəncə 2 nömrəli təcrizxanasındadır. Oranın rəisi və rəis müavini, rəis müavininin köməkçiləri 5-6 nəfər, hansı ki Asif rəisin sözü ilə oğlumu bərk işgəncəyə məruz etmişlər, onun qulağının pərdəsini cırmışlar, iki gözünün altında da göyərmə, diz hissəsində şişmə, su yığılma, oğlum bu saat pis vəziyyətdədir. Hətta yaraladıqları yerə duz basıb, üstünə də 3 litr, 1 vedrə suyu tökərək, minus 3 dərəcədə oğlumu saxlamışlar. Oğlumun vəziyyəti bu saat pis haldadır. Sizdən xahiş edirəm, artıq dərəcədə bir ata kimi, hörmətli prokuror, hörmətli prezident, siz də bir valideynsiniz. Siz də övladınızın qədrini bilirsiniz. Mən də bir ata kimi sizdən xahiş edirəm. Bu bandit dəstəsinə son qoyasınız. Bu bandit dəstəsi neçə belə övladları bəlkə də məhv edib. Nə olsun indi mənim övladım nəsə etmişdir. O deməkdir öyle ki, mənim övladım işgəncəyə məruz qalsın. İşgəncə verilsin. Övladımın talihinlə oynayırlar. Övladımı öldürürlər. Bu saat övladım pis gündədir. Hətta hədə qorxu içində yaşadırlar övladımı. Sizdən artıq dərəcədə xahiş edirəm. Bu işə ciddi yanaşmanızı sizdən artıq dərəcədə xahiş edirəm. Əmr edəsiniz ki, mənim övladıma bu verilən zulmün qarşısı alınsın. Bir ata kimi sizdən xahiş edirəm. Övladım bu saat görüşdürmürlər bizlə. Qoymurlar görüşməyə. Deyirlər hələ vaxtı deyil. Nəyə görə mənim övladımı qoymurlar mənlə görüşməyə? Nəyə görə mənim övladıma bu əziyyəti verirlər? Cəza əgər orada nəsə qanuna zidd hərəkət edibsə, cəzasını versin. O demək deyil ki, mənim övladımı döysünlər. O demək deyil ki, mənim övladımın işgəncə versinlər, həyatından məhrum etsinlər. Sizdən xahiş edirəm artıq dərəcədə. Bir daha mən güvənirəm bu kanala ki, bu kanal ictimailəşdirəcək mənim bu çıxışımı və xalqa yönləndirəcək. Əz xalqım, dəstək olun, mənim övladım bu saat türmədə pis vəziyyətdədir. Bunlar hər şeyi gizlədir. Bu bandit dəstəsi Gəncənin 2 nömrəli təcrizxanasının rəisi Asif böyrünə də yığıb quldurları işgəncə verirlər mənim övladıma. Sizdən xahiş edirəm bir ata kimi. Köməyinizə əsirgəməyəsiniz. Cənab prokuror, cənab prezident, sizə səslənirəm. Budurmu azadlıq, budurmu öz sözünü demək. O demək deyil ki, mənim övladım orada ölməlidir. Sizdən xahiş edirəm artıq dərəcədə. Məsələ ilə bağlı kanal oyuncu olaraq video materialda da keçən bütün tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.